Yardımlı rayonunun Kürəkçi kəndinin sakinləri yolsuzluqdan əziyyət çəkir. Məsələ ilə bağlı yerli sakinlər avtosferazın qaynar xəttinə müraciət ediblər. Kənddə 4 şəhid var, lakin rayon cəmatı onların qəbirlərini və ailələrini gedib ziyaret edə bilmir. Səbəb isə yolun bərbat vəziyyətdə olmasıdır. Sakinlərin sözlərinə görə ərazidə yağış yağan zaman bu yoldan keçmək demək olar ki mümkün deyil. Problemlə bağlı yardımlı rayon icra hakimiyyətinə müraciət etdik. Zəngimizə cavab verən şəxs öncə mətbuat şöbəsinə yardımlı icra hakimiyyətinə planlaşdırır orayla bağlı və yaxud bir daha istəyirəm xahiş edirəm. Siz bir dənə 13 şöbəyə danışın, 13 şöbə. O işlərə baxan adamın ərazi idarə etmə orqanına söhbəsi var, sizə etməli. Aha. Onlarla məsləhətdəş olaraq deyim o sözlər, xahiş edirəm. Onlar da ümumi şöbəyə yönləndirdilər. Ümumilikdə biz bilmək istəyirdik yardımlı rayon icra hakimiyyəti bununla bağlı nə planlaşdırır? Gələcəkdə belə bir plan var mı oranın yolu ilə bağlı və yaxud nəsə tədbirlər görülübmü, görüləcəkmi? Bizim qardaşım, mənə aid sahə deyil. Ona görə siz birinci müavinlərə qısaqlamalısınız. Lakin aldığımız cavab yox, birinci müavinin nömrəsi oldu. Qeyd olunan şəxs isə telefon zənglərinə cavab vermədi. Bir sözlə telefonla şöbələri gəzdikdən sonra heç bir cavab ala bilmədi. Problemin aradan qaldırılması ilə bağlı hansı planlar var? Ümumiyyətlə, belə bir plan var mı? Sualları isə sual olaraq da qaldı. Nəticədə vətəndaş əziyyət çəkməyə davam edir. 4 kilometrlik yolu bir nəfəri 10 manata aparan UAZ sürücüləri isə yolun bərbad olduğunu əsas gətirir. Nərmin Əkbər, Avtosferaz.